Rusiyanın Orenburq vilayətində daşqınların fəsadları artır. Ural çayının səviyyəsinin artması nəticəsində bir gecədə 300-dən çox ev su altında qalıb. Bundan da vilayətdə ümumilikdə su basmış yaşayış evlərinin sayı 13 minə çatıb. Təbii fəlakət səbəbindən təxliyə olunanların sayı da artır. Xüsusən həyət evlərində yaşayan təxminən 7000-dən çox sakin müvəqqəti sığınacaqlarda yerləşdirilib.